öncə qeydiyyatdan keçdik. Daha sonra isə səlis və nitəlis formada biz orada səsləri yazırdıq. Daha sonra isə səslərin bizdə yoxlanması oldu və uyğun cümlələr, səslər set qaydı olaraq seçildi. 2 aydan artıq da layihədə iştirakçıyam. Təsadüfən göndərdiyim Azərbaycan dilinin qorunması yarışında səs çoxluğu ilə birinci yerin qalibi çıxdım. Zibeydə və AFAQ əsas könüllülük proqramı çərçivəsində həyata keçirilən layihələrdə iştirak ediblər. Süni intellektin bir səs olan nitqi tanıma sisteminə qoşulan könüllülər innovasiya həftəsi çərçivəsində müxtəlif nitq nümunələri təqdim ediblər. Layihənin əsas məqsədi Azərbaycan dili üzrə nitqin tanınması üçün süni intellekt və maşın öyrənmə sahəsinin inkişafının sürətləndirilməsi və dəstəklənməsi, müxtəlif növ iri məlumat bazalarının toplanmasıdır. Layihə çərçivəsində 650 saatdan artıq mətn səsləndirilib. Bu il Nəqliyyat, Rabitə və Yüksək Texnologiya Nazirliyinin təşəbbüsü ilə nitqi tanıma sistemlərində olan marağı daha da artırmaq üçün, bura yeni tədqiqatçıları cəlb etmək üçün, həmçinin yeni startapları, şirkətlərin bu sahədə marağını daha da təmin etmək üçün bu istiqamətdə xüsusi layihə hazırlanıb, bu istiqamətdə nitqi tanıma sistemləri üçün əsas xammal olan nitq nümunələri yığılmışdır və onların transkriptinin tapılması, yəni transkriptləri nişanlanmışdır, qeyd edilmişdir. Bundan başqa Nazirliyin təşəbbüsü ilə bu sahədə tədqiqat və yaxud da məhsul hazırlamaq istəyən qurumlar üçün təlimlər keçirilməsi nəzərdə tutulur. Bu layihənin sonunda nitqi tanıma sistemlərində olduqca ölkədə Azərbaycan dilində nitqi tanıma sistemlərində ciddi bir bu sahədə məhsulların yaradılması ciddi bir sıçrayış olacaqdır. Azərbaycan dili üzrə nitqin tanınması üçün məlumat bazalarının toplanması layihəsi Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Regional İnkişaf İctimai Birliyi və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının birgə təşkilatçılığı ilə əsas könüllülük proqramı çərçivəsində həyata keçirilib. Əsas könüllüləri həmçinin vətən müharibəsi zamanı Azərbaycan həqiqətlərini beynəlxalq ictimaiyyətə çatdırmaqda əsas öz töhfələrini vermişlər. Həmçinin bizim bir sıra pandemiya dövründə, ağır karantin rejimində olan bir dövrdə əsas könüllüləri onlayn şəkildə rəqəmli ol saytı üzərindən xidmət göstərmişlər onlayn şəkildə və bu xidmətlər isə əsasən bir çox sahələri əhatə eləmişlər. Həmçinin elektron sahədə də ehtiyac olan kimlərsə lazım idisa onlara xidmət göstərmişlər. Əsas könüllülük proqramı çərçivəsində ən çox fəallıq göstərən və nitq nümunələri təqdim edən könüllülər təşkilatçılar tərəfindən sertifikatlar, təşəkkürnamələrlə təltif olundular.